Deməli gənclər, mövzumuz kompleks obyekt. Yəni mürəkkəb tamamlıq. Başlığımızı yazaq. Hər kəs ekranımı görür. Nə yazdım, Bəli, görürsünüz? bəli. Tamam. Yaxşı. Yazır ki adam I want a car. Mən istəyirəm maşın. I cümlənin mübtədasıdır. Want xəbəridir. A car tamamlığıdır. Bizim tamamlığımız neçə sözdən ifadə olunub? 1. Buna nə deyirlər? Sadə tamamlıq. Düzdür. İndi bəs mən bura yazsam ki I want you to buy a car. Mən istəyirəm. Mübtəda xəbər. Nəyi? Sənin maşın almağını. Neçədən ifadə var burada? Artikalı çıxsan 4 dənə sözdən ifadə olunub bura. Əgər tamamlığın tərkibində 2 və daha artıq söz varsa, biz buna mürəkkəb tamamlıq deyirik. Kompleks obyekt deyirik. Bu işin nağıl tərəfidir, həmişə dediyim kimi. Bəs testdə nə düşəcək, ona baxaq. Deməli, kompleks obyektdə sənə 3 qrup feil veriləcək. 1. Make və let. Make nə deməkdir kompleks obyektdə? Yəqin ki, Nərmin, Azadə onlar mövzuları bitiriblərsə bilərlər. Turan da bilər. Make məcbur etməkdir. Let icazə verməkdir. Sonra ikinci qrup feillərimizdən danışaq. Hansı feillərdir ikinci qruplar? See, hear, notice, observe, watch və feel. Tərcüməsi see görmək, hear eşitmək, notice qeyd etmək, nəzərinə çarpmaq, yenə görmək, belə məna yükləmək olar ona. Observe müşahidə etmək, watch izləmək, feel hiss etmək. Üçüncü qrup feilimizdən də bir iki nümunə yazaq. Məsəl üçün ask, expect, want və yaxud da ki çox tez-tez qabağımıza çıxa bilər would like. Deməli gənclər, bu qrupları necə əzbərləyəcəksən? Bu qruplardan sadəcə 1-2-ni əzbərləməlisən. Üçüncü qrup sonsuz saydadır. Yəni sən üçüncü qrupu əzbərləyib bitirə bilməzsən. 1-2-ni əzbərləyirsən, 1-2-ni əzbərləyirsən, geri qalanı avtomatik özü çıxacaqdır. Yəni, əgər gördüyün feil 1-2-ci qrupda yoxdursa, demək 3-cü qrupdur. Bunun məntiqi belə işləyir. Bəs bunları biz niyə bu qruplara bölmüşük? Çünki hər bir qrupun özünün tələbi var. Make və let-dən sağda gələn feillərimiz V 0 olacaq. İkinci qrupda gələn bu 6 feildən sağdakı isə ya V 0 olacaq, ya da V 4 olacaq. Bir dəqiqə. Üçüncü qrupdan sağda gələnlər isə to-lu olacaq. Yəni to go, to do yazıram.
Birazdan nümunələrinə baxacağıq. Bəs ortadakı boşluq, yəni tamamlıq hissəmizdə nəyə diqqət eləməliyik? Qəsdən yazacaqlar I. Qəsdən yazacaqlar he, she, we, they. Hamısı səhvdir. I olmalıdır obyekt formada me. He olmalıdır obyekt formada him. Sonra she olmalıdır obyekt formada her. We obyekt formada us. They olmalıdır them. Bax belə. Birinci məsələ sizi bunlarla yoxlayacaqlar. Diqqətli olarsınız. Geri qalan isimlərdən hər hansı birini yaza bilərsiniz. Məsəl üçün Ali. Və yaxud da mənim atam kimi bir ifadə. My father. Və yaxud da ki, törəmələrdən hər hansı birini. Somebody, something. Everything. Baxın. Biraz kiçildəcəm ümumi mənzərəni görəsiz. Üç qrupu mütləq biz bir-birindən fərqləndirməyi bilməliyik. İlk ikisini əzbərləyirik, geri qalanlar avtomatik üçüncü qrup olaraq zaten özləri müəyyən olunacaqlar. Ortada tamamlıq hissəsində də, bak, yuxarıda yazdığım cümləyə bir dənə diqqətlə baxın. I want, want bizim birinci feilimizdir. You tamamlığımızdır. To buy ikinci feilimizdir. Aşağıdakı tabloya görə tapıram. Mən niyə bura to vermişəm? Çünki want hansı qrupdur? Üçüncü qrupdur. Üçüncü qrupun tələbi nədir? Özündən sağda gələn feil to işlənməlidir. Bax, məsələnin özü bundan ibarətdir. Bura qədər qaranlıq qalan bir şey var gənsə. Sualınız var. Xeyr. Ask soruşmaqdır, expect gözləməkdir, want istəməkdir, would like da ki, yenə istəyərdim kimi bir tərcümə çıxır. Gələk bunlarda görək başqa hansı problemlər qabağımıza çıxa bilər. Make-lə sizə biraz məlumat verək. Dedim ki, make məcbur etmək mənasındadır, birinci qrupdadır və özündən sağda V0 istəyir. Yəni, məsəl üçün, I make... Tutaq ki, to run, study, hard. Mən Turanı məcbur edirəm ki, çox çalışsın. Məcbur etmək. İndi, studimizdə V0 kimi verildi. Burada sizə nəyi vurgulamaq istəyərdim? Tutaq ki, tərcümə bilmirsən. Tərcümə bilməyəndə sənə rahat yol deyim. Make-dən sağda insan anlayışı gələndə V0 olmalıdır. Əgər mən yazsaydım ki, I make a fire to warm. Burada ki, make-in mənası dəyişəcəkdir. Burada olacaqdır etmək. Hazırlamaq. Və make-dən sağda gələn alov sözünə baxıb görərdim ki, o artıq dəyişib olub nə, hansı anlayış, cansız. Make-dən sağda cansız yanaşması gələndə isə orada nə verməlisən? To verməlisən. Ən əsası bilirsiniz nədir? Make-li ifadələri bilmək lazımdır. Verb mövzusuna girişdə mən demişdim ki, do-lu, make-li, have-li ifadələr var. Bunları öyrənmək lazımdır. Sən do, exercise, do ironing. Düzdürmü? Make fire, make decision, have breakfast, have shower. Bax, bu qrupu biz bilməliydik. Make-li ifadələri oradan xatırlayan adam bilsin ki, make-li ifadələri işlədəndə ondan sağda to gəlir. Əgər xatırlamırsa, təkrar edilən, make-dən sağa cansız gələndə ondan sağda gələn feilin qabanı to verməlisən. I make a fire to warm deyəndə deyirsən ki, mən alov qalıyıram ki, isinəm bu şəkildə. Bəs başqa üçüncü
make ilə bağlı nə qabağınıza çıxa bilər? Yazıla bilər ki, I was made to study hard. Məhsuldan xatırlayarsınız, bu hansı quruluşa bənziyir? Passive voice-da öyrəndiyimiz quruluşda. Məsələn, I was made to study hard by teacher. Deyirdik ki, bunu yaza da bilərik, yazmaya da bilərik by-la olan hissəni. Mən məcbur, müəllim tərəfindən məcbur edilirəm ki, çox çalışam. Yenə məcbur etmək mənasındadır. Amma fikir versiz, to var. Yuxarıda məcbur etmək olanda biz V0 vermişdik. Burada to var. Yadınıza saxlayın. Bu təkcə make-a aid deyil. Bu bütün üçüncü qrup feillərin, ikinci qrup feillərin, birinci qrup feillərin hamısına aid ki, qardaş, bu feillər məhsulda işlənəndə ondan sonra da to gəlməlidir. Bax, buna diqqət edin. Bu make-lə bağlı bizim qabağımıza çıxa biləcək challenge-lar idi. Yəni, məsələlər idi, çətinliklər idi. Bura qədər qaranlıq qalan bir şey var sizə? Tamam. Növbəti məsələ. Növbəti məsələmiz həmcins yanaşmadır. Birinci qrupda həmcins yanaşmanın vurğulamağa ehtiyacı yoxdur. Çünki make nə istəyir özündən sağa? V0 istəyir. V0 təkrar eləm. Nə deməkdir gənclər? V0 o deməkdir ki, feildə nə to var, nə s var, nə ed var. O feil şəxsə, kəmiyyətə, cinsə görə dəyişməyib. O feil bare forma, çılpaq formadadır. Yəni, quru özüdür. Yuxarıda elə mən tabloda qeyd elədiyim kimi. İndi, bəs ikinci qrupda həmcins yanaşma qabağımıza çıxsa necə yanaşmalıyıq? Məsəl üçün, deyirəm ki, I saw Narmin. Deməli, yazarkən və oxuyarkən gördüm, desəm, write and read. İkinci qrup C-nin tələbi nə idi? Bunu indi keçmişində vermişdi, so yazmışıq. Ya V0 olacaqdı, ya da V4. V4 olacaqdı. Burada həmcins olanda sən birini V4, birini V0 verənməsən. Ya hər ikisi V0 olacaq, ya da hər ikisi nə olacaq? V4. Aydındır. Bax, bu əntli məsələyə diqqət eləyərsiniz. Bəs üçüncü qrupu biz həmcins üzvlərlə işlətsək, desəm ki, mən Azadədən xahiş elədim ki, yazsın və oxusun. I asked Azadə to write and read. Nədir burada məsələ? Deyəcəksən, müəllim, demədim, bəs ask üçüncü qrupdur. Ondan sağda gələn feillərə to ver. Hani orada read-in to-su? Mən də sənə deyəcəm ki, to bir dənə verilir, ikisinə də aid olur. Aydındır, bax, üçüncü qrupda da and-dən olan cümlələrdə belə məsələ çıxsa, ehtiyatda olarsın. Aydındır, gənclər? Bən. Gəldik növbəti məsələyə. Bu dəfə həmcins söhbəti olmayacaq. Bu dəfə dalbadal bir neçə feil gələ bilər. Ondan danışacaq. Yəni, həmcinsiz bir cümlə quracaq. Görək, nə baş verəcək. Məsəl üçün, mən Adilədən yenə, məsəl üçün, nə deyək? Xahiş elədim ki, tutaq ki, dənizə desin ki, nə deyək məsəl üçün? Gəlin yavaş-yavaş cümləmizi şəkilləndirək. I asked Adilə to tell
Deniz. Mən Adilədən xahiş etdim ki, dənizə desin ki, dəniz neynəsin? Dəniz məsəl üçün Derse koşulsun. dərsə qoşulsun. To connect to the lesson. Arxası sığmayacaq nöqtə nöqtə. Ask hansı qrupdur? Üçüncü qrupdur. Üçüncü qrup özündən sağda nə istəyir? To istəyir. Verdim to-nu. Tell hansı Kaldı. qrupdur? 1-2-də yoxdursa avtomatik hansı qrup olur? Üçüncü Yenə grup. üçüncü qrupdur. Üçüncü qrup özündən sağda nə istəyir? Yenə to istəyir. Nə demək istəyirəm? Hər bir feil özündən sağda gələni öz qrupunun qaydasına tabe eləyir. Məsəl üçün mən yazsaydım ki, mən Adilədən xahiş elədim ki, dənizi izləsin. I asked Adilə to observe. Dərs çalışarkən müşahidə eləsin, izləsin. Bura nə yazacaqdım? Study və yaxud da ki, studying. Nə baş verdi burada? Ask yenə öz tələbini yerinə yetirdi üçüncü qrup kimi. Tuğlu bir fel istədi. Observe ikinci qrup olduğu üçün özündən sağda gələn fel neynədir? Ya V0 ya V4 kimi işlənməyini tələb elədi. Hansını istəsən verə bilərdin. Aydındır gənclər. End olanda hamısı birinciyə tabi olur. End olmayanda dalbadal feillər gələndə birinci, ikincini, ikinci, üçüncünü, üçüncü, dördüncünü özündən asılı salır. Aydındır mı izah sizə? Qaranlıq qalan bir şey oldu mu? Xeyr, okey. Davay, biz dərsimizi bitirdik. Dərs bundan ibarətdir. Sadəcə burada açacaq testdən bir iki nümunəyə baxacaq ki, sonra çətinlik çəkməyəsiz. Qasım burdadır. Bəli. Qasım, birinci sualı izah elə. Mən burada want var. Want-dan sonra V0 gələrdi, ona görə D-bəndi. Heç vaxt qaza gəlmə Qasım. Want özündən sağda nə istəyir qardaşım? Üçüncü qrup kimi. Üçüncü qrup kimi mənim tu. Ona görə yeməm. Sənin deməli birinci məsələ nədir? Açı. Bu sözləri. Bu sözləri öyrənməkdir. Səni qınamıram. Heç bir problem yoxdur hal-hazırda. Əli kimi desin. İkidə özündən sonra isim gəlib. O heç. Orada tamamlığı vermək lazımdır. Tamamlıq qalsın. Sənin gəlir, inkli fail gəlir. Demək ki, ikinci qrup fail seçməliyik. Bəli, bəli. Burada da. Want, expect, üçüncü qrup. Want. Made, let, birinci qrupdur. Qaldı səndə ikinci qrup nə qardaş? So. Seyin keçmişi. Yenə deyirəm, bu heç bir problem deyil. Öyrənəcəksiniz, yavaş-yavaş öhdəsindən gələcəksiniz. Dəniz üçü desin. Deməli, the teacher made him hard. Dəqiqə. Made hansı qrupdur, qardaş? Bayaq xarda işarə edir. Birinci qrup. Nə istəyir birinci qrup? B0, o da B-bəndi. Su, qutardı. To study V1-dir. Studied V2-dir. Studies V1-dir. Studying V4-dir. Amma study özü V0-dir. Sonra biraz daha işləri qəlizləşdirək. Görək, fərqli sual tip olsun. 8-i Adilə desin. John saw him the door
Sənə kömək elədim Adilə. Bax, buradan artıq yol taparsan özün məncə. Soğudursa ink davam edici olur. Birinci qrup seçirik. İnk deyil. İnk deyil. Yəni, pardon, davam edici söhbəti deyil burada. İnk məsələsi alında qalsın. Aha. Deməli, ikinci qrup dedin. Nə istəyir? Ya V0 olacaq, ya da V4. Aha, davay. Hələ görə hansı variantları eləmək lazımdır? Birinci variant gedir, A variantı gedir, C variantı gedir. Niyə atırsan bu variantları, deyə bilərsən mi? B ilə gedir etmək. Bak, burada V2 var, burada V1 var tuya görə, burada E. Niyə qalmıyor? Bunlar getdi. Bak, V2'dir, V2'dir. Getdi. Open it. Edlə qaydalı feyli keçmişə keçib. Go went olur. Qardaş, sonra qalır səndə A, B, C. Bu şərtlər aşağı yuxarı bir-birinə yaxın. Amma enddə nə deyirdik? Deyirdik ya hər ikisi V0 olacaq, ya da hər ikisi V4 olacaq. Biri V4, biri V0 olmaz. Biri V0, biri V4 olmaz. Hər ikisi V0 olan variant doğru variantdır. Aydındır. Sonra keçək növbəti məsələyə. Növbəti məsələmiz burada nədir? 12-ni desin Azadə. Azadə buradadır mı? Azadə. Yoxdur. For 3-cü qrup olan yoxdur. Azadədir Ayşən. Bəli. Tamam. Forbid dedin. 3-cü qrupdur. Sağında nə olacaq onun? To olacaq. Aha, bir də zəhmət olmasa. Niyə A olmadı bəs? Niyə Y olmadı? Tamam, deyək ki, biz bunları... Çünki bir dəfə verilir də tu. Hər ikisi aid olur. Əla, ikinci tuya ehtiyac yoxdur. Bəs niyə Y olmadı? Çünki call tool olmalıydı call şəklində. Hə, tu birinci feylə artırılır, ikinciyə yox. O da C bəndindədir. Tamam, təşəkkürlər. Keçək növbəti məsələyə. Növbəti məsələmiz... Nərminə bir dənə sual tapaq. Ya, mövzu çox asandır. Qrupları əzbərləyirsiniz. Ondan sonra oturub işləyirsiniz. Belə fərqli bir sual tipi tapaq ki, o sizə də faydası olsun. Nərmin üçün də bir challenge olsun. Yaxşı, deməli belə. Hə, məsəl üçün 47. Bu, fərqli sual tipidir. Nərmin desin 47-ni. 47-ci sualda look gəlib. Bir də ki, midi obyekt aldı. Ona görə də not iç götürərəm ikinci qrup. Tamam. Want to ask nə want-dan sonra to gələn. Onlardan sonra to-lu gəlir. Let nə make-dəki birinci formada. Tam sən deyirsən. Not içdən ikinci qrup olmalıdır. Notice make ikinci qrup. İkinci qrupdur. Make 1-dir, let 1-dir. Aha, Nərmin. Elə bilirdin, asan sual tapacağım sənə, Nərmin. Və 20-0 yazanda bilmirdin, ona uyğun sual tapacağım. Noti, obyekt al gəldi, mi gəlib ona görə. Mi'nin, o yazığın heç bir günahı yoxdur bu söhbətdə. Burada make olacaq, məlim. Məcbur etmək mənasını olduğuna görə. Hə, Turan... Sən də bir 20 sıfır. Xeyr, müəllim, mən tapdım. Aha.
Burada keçmiş zamandadır, look. Ona görə də Hansı keçmiş let zamandadır? götürülür. Look. Yox, yenə look'dan əl çək. O ikinci tərəf qətiyyən şəxsə, kəmiyyətə, cinsə görə dəyişə bilməz. O V0 elə belə yazmırıq ki. İkinci tərəf pis. İkinci tərəf asılıdır. Onunla heç bir işimiz yoxdur. Amma çox yaxınlaşdı. Xetton var, müəllim, xetton. Xetton var. Ona görə də biz keçmiş zaman götürməliyik. Ona görə də let Qəşəng. Bir balaca o bizə kömək elədi. Tutaq ki, o olmasa belə biz yenə işdən çıxa bilərdik. Elə deyil? Məsəl üçün make she-yə görə nə olardı? Makes olardı. Düz deyil? Evet. Notice, notices olardı. Tutaq ki, had yoxdur da, yəni hələ yaxşı veriblər. Let-in də bütün formaları eynidir deyə mən bunu istəsəm let-sə yazaram, keçmiş zamanda let də yazaram. Bax belə. Bax bu çox qəşəng sual idi. Ona görə evdə də baxarsınız təkrar. Bir dənə Turanı unutmayaq. Turana da bir qəşəng sual tapaq. Gelmem. Deməli, nə baş verir burada Turan? Yaxşı Turan. Mənə elə gəlir ki, buradan bir dənə çətin sual tapa biləcəyik sənə. Turan deyir ki, yəqin müəllim çətin olmasa da olar. Nə şərtdir ki, çətin olsun? Dəqiqə. Aha. Turana tapdım sualı. 84. Dayan Turan ya da gözlə hələ yox. Hələ o sual səni öldürməyəcək. Məsələn, raket atmaq lazımdır. Dəqiqə. O suala ola bilsin qayıtdım. Dəqiqə. Elə sual tapaq ki, gənclər bunu evdə özləri işləyəndə desinlər ki, ya, bu bizim işimizə yaradı. Turanın sayəsində getdi irəliyə. Yaxşı Turan, çox uzatmaya 135-ə baxa bilərik. Buyur. Burada birinci midən əvvəli objekti tapacağıq mənim. Ondan sonra ona uyğun tərəfini tapmalıyıq. Bəli. Okey, tamam. Şöyle burada. Hamısı burada make'de. Benim burada make'in gözlerimize de gel. C variantı C'dir. Yok, C variantı C'dir. Y variantı C'dir müəllim. Niye? My grandparents. Cəmdədax müəllim. Makes verif, tək verifdir. aha, qəşəng. Tamam, bu getdi. Mesela. Bir de Aha, güzel. mənim metin iki cür işlədə bilirdik. Bir, nəyəsə məcbur etmək. Bir de nəyəsə hazırlamaq, düzəltməyə bunun kimi bir mənası gelirdi. Şimdi buna göre de İnsan anlayışı olanda məcbur etmək olurdu, yoxsa düzəltmək olurdu? məcbur etmək. İnsan anlayışı olanda məcbur etmək. O zaman Mənim burada B ilə D də gedir, müəllim. Birinci tərəfləri tuzsuzdur. Öyle tuzsuz olmalı da. Bəs demədik mi? İnsan olanda V0 Bu verir. yine tuzsuz olduğuna göre her karıştırdım mənim. Aynen C burada gedir. Qaldı bizə B ilə D. Bəli. Burada da mənim make gözün görmüşsə gel. D variantı olacak. Çünkü mənim to call da make aslı olduğuna göre. Yox qardaşım, elə yaxşı ki, bu sualı seçmişik. Deyirdik ki, end olanda həmcins kimi make-ə tabe olardı hər ikisi. Ama end olmayan da qatar variantı. Birinci, ikincini, ikinci, üçüncünü asılı salırdı. İndi sən BD'de promise hansı qrupa aiddir onu bilməlisən. Hansı qrupa aid olar səncə promise? Make'den olanları. Yox. Eğer promise 1-2'de yoksa o zaman üçüncü gruptu da kardeş, öyle değil.
bir iki de Bura yoksa, B bəli, bir iki de yoksa var. avtomatik üçüncü gruptur promise. Özünden sağda ne istiyor? To istiyor. Sö. Cevap Özü çıkıyor. niyet olan olmuş ki mən Hansının? promise niyet olan olmuş işten bətki orada. Çünkü make istiyor ki ondan sağda gelen fail V0 olsun. Promise ise istiyor ki ondan sağda gelen fail tool olsun. Deyə oxlar görsən bir-birinə təsir eləyəcək şəkildə çəkmişəm. Aydındır. Deyin nənəm məni məcbur etdi ki, söz verim ki, onları hər gün yığacam. Bax, belə bir yanaşmadır. Yaxşı. Belə, gənclər. Məsəl üçün, qəsdən sabah belə bir ifadə də yaza bilər. İlə burada olduğu kimi. Məsəl üçün, I promise call you. Bu kompleks objektdir sizce? Ben. Xeyr. Mən mübtəda. Promise, xəbər. Sağında tamamlıq görürsən, bizə sözlə verilibdir. Kolla. Bir sözlə dərsin başında keçəndə demədim ki, ifadə olunursa o sadə tamamlıqdır. Bunun ortasında əgər tamamlığım olsa mürəkkəb tamamlıq olardı. Tamam mı? Belə, yəni necə? Bura yazsaydım ki, Qasim, mən Qasıma söz verirəm ki, səni yığacam. Mən söz verirəm nəyi? Səni, daha doğrusu Qasıma səni yığmağa söz verirəm. Burada görə kompleks obyekt olardı. Bu Qasım burada olmadığına görə təkcə bir dənə ifadə to call olanda biz ona mürəkkəb tamamlıq demirik. Sadə deyirik. Aydındır? Ben. Belə gənclər, dərsimiz bundan ibarətdir. Qeydi dayandırıram.